Hamınıza salam. Bugün Lady and the Tramp, yəni Xanım Xatın itlə Səfil it haqqında bir hekayə oxuyacağıq. Gəlin başlayaq. Demək, Lady and the Tramp. Mən buna elə Lady və Tramp kimi müraciət edəcəm. Amma siz bilin ki, Tramp evi olmayan Səfilə deyilir. Lady də bildiyimiz Lady'dir. Okay, başlayaq. It is Christmas. İndi miladdır. The presents are under the Christmas tree in Jim Deere and Darling's home. Hədiyələr Jim Deere və Darling'in evindəki milad ağacının altındadır. Jim Deere gives Darling a present. Jim Deere Darling'e hədiyyə verir. Əslində Dear de, Darling de əziz deməkdir. Sadəcə burada adam adlarıdır. It's for you, he says. Bu sənin üçündür, o deyir. There's a puppy inside. İçində balaca bir it var. Oh, she's a beautiful little lady, Darling says. O, kiçik, gözəl ladydir bu. Darling deyir. Deməli, it is'i biz zaman bildirərkən işlədirik. Yəni, it is Christmas, indi miladdır. It's my birthday, mənim ad günümdür. It is dinner time, nahar vaxtıdır. Yəni, vaxt bildirərkən biz it is'dən istifadə edirik. Lady grows and grows. Jim Deere and Darling love her very much. Lady böyüyür və böyüyür. Jim Deere və Darling onu çox sevirlər. After 6 months, Lady gets a collar. 6 aydan sonra Lady'ye xalta taxırlar. To get something, yəni neysə əldə eləməkdir. Yəni Lady'nin xaltası olur, belə deyək. She wears it around her neck. O, onu, yəni xaltanı boynuna taxır. Lady shows her friends Jack and Trusty. O, onu dostları Jack'a və Trusty'ye göstərir. Oh lady, you have a collar, they say. Oh lady, sənin xaltan var, yaxalığın var, onlar deyir. Tramp is different than Lady. He lives on the streets. Tramp Lady'dən fərqlidir. O, küçələrdə yaşayır. He is free, but he has to be smart. O azaddır, ancaq o ağıllı olmalıdır. Smart ağıllıdır. Bu sözü burada yazmaq yadımdan çıxıb. Smart ağıllıdır. Yəni, məsələn, sizin telefonlarınız deyirsiniz, smartphone. Bu ağıllı telefon deməkdir. The city streets are dangerous. Şəhərin küçələri təhlükəlidir. The dog catcher is looking for street dogs. He catches Tramp's friends. İt tutan, yəni görürsünüz, catch tutmaq deməkdir. Dog catcher isə oldu iti tutan. Yəni itləri tutan adamlar olur, küçə itlərini tuturlar. O küçə itlərini axtarır. To look for axtarmaqdır. He catches Tramp's friends. O Trump'ın dostlarını tutur. Tramp helps them to escape. Tramp onlara azad olmaqda kömək edir. Different than ifadəsi fərqlidir deməkdir. Məsələn, you are different than me. Sən məndən fərqlisən. This book is different than that one. Bu kitab o kitabdan fərqlidir. Today is different than yesterday. Bugün dünəndən fərqlidir. Across town, Lady is with her friends, but she feels sad. Şəhərdə Lady dostları ilədir, ancaq o qəmgindir. Jim Deere and Darling do not love her now. Jim Deere və Darling artıq onu sevmirlər. But Jock and Trusty understand what this means. This means a baby is in the house. Amma Jock və Trusty başa düşürlər bu nə deməkdir. Mean məna verməkdir, ancaq this means oldu, bu nə məna verir? Bu o deməkdir ki, evdə balaca körpə var. What is a baby? She asks. Bəbə nədir? Körpə nədir? O soruşur. Suddenly, Tramp walks into their yard. He laughs at them. Birdən Tramp onların həyətlərinə keçir. Onların həyətlərindən keçib gedir. O onlara gülür. Ha, a baby arrives and the dog has to leave. Ha, körpə uşaq gəlir və it evdən çıxmalıdır.
he says. O deyir. Lady and her friends are angry. Lady və onun dostları hirslənirlər. Who is this street dog? Bu küçə iti kimdir? They bark at Tramp. Onlar Trump'a hürürlər. Hər hansı bir cümlədə hansısa bir söz böyük hərflə yazılırsa, bu o deməkdir ki, yəni o sözü vurğulamaq istəyirlər. Görürsünüz, mən də oxuyanda belə dedim. Who is this street dog? Lady's friends are right. Lady'nin dostları haqlıdırlar. Darling and Jim Deere have a baby boy. Darling və Jim Deere'nin balaca körpə oğlanları var. After some time, Lady meets the baby. Bir müddət sonra Lady körpəni görür, yəni körpə ilə qarşılaşır. He is very little and she feels a strong love for him. O çox kiçikdir və ona qarşı güclü sevgi hiss eləyir. O deyirik, çünki bizdə o kişi cinsi, qadı cinsi seçilmirdi. Amma mən o deyəndə siz başa düşürsünüz də mən hansını deyirəm. Now she understands what a baby is. İndi o başa düşür körpə nədir. One day, Jim Deere and Darling go on vacation. Bir gün Jim Deere və Darling məzuniyyətə gedirlər, tətilə gedirlər. Aunt Sarah comes and stays. Sarah xala gəlir və qalır. But Aunt Sarah does not like dogs. Amma Sarah xala itləri sevmir. Lady is in the baby's room and Aunt Sarah shouts at her. What are you doing here? Şş, şş. Belə iti qovulları elə. Deməli, Lady körpənin otağındadır və Sarah xala ona qışqırır. Sən burada nə edirsən? Aunt Sarah loves cats, but dogs are naughty and dangerous. Sarah xala pişikləri sevir, ancaq itlər dəcəl və təhlükəlidirlər. And Lady is the same, naughty and dangerous, she says. Və Lady də belədir, eynidir, yəni dəcəl və təhlükəlidir, o deyir. So is the same, o deməkdir ki, yəni eynidir. Coronavirus is dangerous, flu is the same. Yəni koronavirus təhlükəlidir, flu isə qripdir, qrip də eyni şəkildə. Yəni qrip də onun kimi. She takes Lady to the pet shop. O Lady'ni heyvan mağazasına aparır. What can I do for you? The man in the shop asks. Mən sənin üçün nə edə bilərəm? Mağazadakı kişi soruşur. I want a muzzle, a good, strong muzzle, Aunt Sarah says. Mən buruntaq istəyirəm. Qəşəng, yaxşı, möhkəm buruntaq. Buruntaq dediyimiz bu şəkildə gördüyünüz o itin burnuna taxılan şeydir. Mən də onu bilmirdim. Sözü axtaranda tapdım. Yəni ruslar ona namordnik deyirlər. Heyvanların burun hissəsinə taxılan. The man puts the muzzle on Lady. Deməli, həmən bu satan itin Lady'nin üzünə o buruntağı taxır. Lady is very afraid. Lady qorxur. Suddenly Lady escapes from the shop. Birdən Lady mağazadan qaçır. She runs and runs away from Aunt Sarah and the pet shop. O qaçır və qaçır. Sarah xaladan da bu heyvan mağazasından da uzaqlaşır. But things get worse. Amma hər şey daha da pisləşir. Some street dogs chase Lady. Bəzi küçə itləri Lady'nin dalınca düşür. She is very scared. O çox qorxur. Luckily, Tramp hears them barking and helps her. Bəxtdən, xoşbəxtlikdən Tramp onların hürdüyünü eşidir və ona kömək edir. Yəni Lady'yə kömək edir. What are you doing here? He asks. Sən burada nə edirsən? O soruşur. Then he sees the muzzle and he feels very sorry for Lady. Sonra o buruntağı görür və Lady'nin üçün üzülür. Tramp helps Lady with her muzzle. Tramp Lady'yə o buruntağı çıxartmaqda kömək edir. Now Tramp shows Lady his life. O indi, yəni Tramp indi Lady'yə öz həyatını göstərir. He is free. O azaddır. He wants Lady to feel free too. O istəyir ki, Lady də azad olsun, azad hiss eləsin. He takes her to his favorite restaurant. O onu öz sevimli restoranına aparır. At dinner,
Tramp and Lady fall in love. Deməli, yemək vaxtı, nahar vaxtı Tramp və Lady eşqə düşürlər. Yəni, bir-birinə aşıq olurlar. To fall in love, eşqə düşmək deməkdir. The next morning, Tramp asks Lady to stay with him. Növbəti səhər, Tramp Lady'yə deyir ki, onunla bir yerdə qalsın. But she wants to go home. Ancaq o evə getmək istəyir. Tramp understands, but he is sad. O başa düşür, ancaq kədərlidir. On the way home, they chase some chickens for fun. Evə gedən yolda onlar maraq üçün bəzi toyuqların, cücələrin dalınca düşürlər. But then, the dog catcher catches Lady. Amma sonra birdən iti tutan Lady'ni tutur. Lady goes to the dog pound, a sad place full of street dogs. Lady it sığınacağına gedir. Qəmgin bir yer, küçə itləri ilə dolu. Yəni təsvir eləyir ki, bu it sığınacağı qəmgin küçə itləri ilə dolu bir yerdir. They all know Tramp. Onların hamısı Tramp'ı tanıyırlar. He is famous. O məşhurdur. He has many girlfriends. Onun çoxlu dostları var. Yəni girlfriend qız dostu, sevgili deməkdir. Lady feels angry. Lady əsəbləşir. But she is lucky. She has a collar and she can go home. Ancaq onun bəxti gətirib. Onun yaxalığı var və o evə gedə bilər. Feel. I feel sad. Mən qəmgin hiss eləyirəm. She feels angry. O əsəbi hiss eləyir, əsəbləşir. Fidan feels happy. Fidan xoşbəxt hiss eləyir özünü. Biz deyəndə deyirik, məsələn, mən özümü xoşbəxt hiss edirəm, ancaq özümü sözü myself-dir və heç vaxtda ingilis dilində hiss eləyirəm sözü ilə myself sözü işləmir. Yəni, I feel myself sad yox. She feels herself. Fidan feels herself happy yox. Fidan feels happy deyirik. Yəni, özümü sözünü orada işlətmirik. Back at home, Lady has to stay outside on a chain. Evə qayıdarkən Lady artıq çöldə qalmalıydı və zəncirə bağlı qalmalıydı. Tramp visits her. Tramp onun yanına gəlir. He wants to say he is sorry, but she is angry with him. O demək istəyir ki, o yəni məyusdur, üzülür, ancaq o ona əsəbidir. Yəni Lady Trump'ın əlindən əsəbləşib. Goodbye, Lady says. Sağ ol. Lady deyir. She goes into the doghouse and cries. O, bu it evinə o girir və ağlayır. Tramp leaves sadly. Tramp qəmgin şəkildə oranı tərk edir. Suddenly, Lady sees a rat. Birdən Lady siçovul görür. She barks, but the rat goes into the open window of the baby's room. O hürür, ancaq siçovul uşağın otağının açıq qapısından, açıq pəncərəsindən daxil olur. Luckily, Tramp hears her. Xoşbəxtlikdən Tramp onu eşidir. What's wrong? He asks. Nə olub? O soruşur. A rat in the baby's room, she shouts. Tramp runs into the house. Siçovul uşağın otağında o qışqırır. Tramp qaçır evin içinə. What's wrong? What happened? Hər ikisi nə olub deməkdir. Yəni, siz məsələn hər hansı bir hadisənin üstünə çatırsınız, üstünə çıxırsınız və deyirsiniz, what's wrong? Yəni, burada nə olub? What happened? There's a big fight. Böyük bir dava düşür. Tramp chases the rat. Tramp şovunun dalınca qaçır. Lady escapes from her chain and runs inside. Lady zəncirdən azad olur və içəri qaçır. At last, Tramp kills the rat. Və sonunda, nəhayət, Tramp siçovulu öldürür. Tramp's leg is hurt, but he feels happy. Tramp'in ayağı zədələnir, ancaq o özünü xoşbəxt hiss edir. Lady loves him again. Lady onu yenidən sevir. Is hurt, zədələnib deməkdir. Məsələn, my back is hurt, my arm is hurt, my head is hurt.
Bu şəkildə qız duranda deyir ki, my head is hurt. Yəni başım zədələnib. Aunt Sarah runs into the room. Sarah xala otağa qaçır. She sees the dogs and the baby on the floor. O itləri görür və körpəni yerdə görür. Does this dog want to hurt the baby? Get back, she shouts. Bu it uşağa ziyan vermək istəyirdi. Dala çəkir, o qışqırır. Next, she calls the dog pound. Sonra o it sığınacağına zəng edir. The dog catcher takes Tramp away. İtləri tutan Tramp'ı aparır. Yazıq Tramp. Now Jim Deer and Darling arrive home. İndi Jim Deer və Darling evə çatır. Lady barks and runs to the baby's room. Lady hürür və uşağın otağına qaçır. Jim follows. Jim onun dalınca gəlir. They see the big rat. Onlar böyük sıçovulu görürlər. This is a terrible mistake. The rat wanted to hurt the baby. Bu dəhşətli bir səhvdir. Sıçovul uşağı incitmək istəyirdi. They have to find Tramp. Onlar Tramp'ı tapmalıdırlar. Jock and Trusty are outside. We have to stop that dog catcher, Jock says. Jock və Trusty, həmən bu Lady'nin dostları, çöldədirlər. Biz həmən bu itləri yaxalayanı dayandırmalıyıq. They run through the dark streets. Onlar qaranlıq küçələrlə qaçırlar. They find the dog catcher and stop him. Onlar bu it tutanı tapırlar və dayandırırlar. Then tut, Jim Deer's car arrives. Sonra Jim Deer'in maşını gəlir çatır. Lady runs to Tramp. Lady Tramp'ın yanına qaçır. It is Christmas. Tramp lives with Lady and they have a family. 4 beautiful little puppies. İndi Milad bayramıdır. Tramp Lady ilə yaşayır və onların ailəsi var. 4 dənə gözəl, balaca küçüklər. Tramp has a collar now. Tramp'ın da indi yaxalığı var. Jock and Trusty come to meet the puppies. Jock və Trusty itləri görməyə gəlir, küçükləri görməyə gəlirlər. Merry Christmas, Jim says. With friends and family, life is good. Milad bayramınız mübarək, Jim deyir. Ailə və dostlarla həyat gözəldir. So let's see. Gəlin baxaq. Merry Christmas. Milad bayramınız mübarək. Bu yeni il deyildi. Bu milad bayramıdır. Xristianların bayramıdır. Life is good. Həyat gözəldir. Okay, indi gəlin baxaq görə nə sözlər öyrənmişik. Deməli, puppy sözü. Puppy, balaca it, küçük deməkdir. Around, ətrafında, yəni o xaltanı boynunun ətrafına taxmağından danışırdıq. Wear, geyinmək. Collar, yaxalıq, xalta. Different, fərqli, müxtəlif mənası da var. Dangerous, təhlükəli. Catch, tutmaq, yaxalamaq. Street, küçə. Escape, qaçmaq, qurtulmaq. Mean, məna vermək. Yard, həyət. Bark, hürmək. Understand, başa düşmək. Meet, görüşmək, rastlaşmaq. Shout, qışqırmaq. Vacation, məzuniyyət. Naughty, dəcəl, yaramaz. Muzzle, buruntaq. Pet, sevimli ev heyvanı. Chase, dalınca düşmək. Favorite, sevimli. Life, həyat. Stay, qalmaq. Dog pound, it sığınacağı. Lucky, uğurlu. Chain, zəncir. Rat, sıçov. Hurt, incitmək. Floor, döşəmə. Mistake, səhv.
Find, tapmaq ve follow, izlemek. Bu qədər. İndi kim yoruldusa, onlar videonu dayandıra bilər. Bir də bir şey deyim, əgər sözləri fikirləşirsinizsə tez-tez dedim, YouTube-un bilməyənlər üçün nəzərinizə çatdırım ki, gecikdirmə funksiyası da var, sürətləndirmə funksiyası da var. Yəni, kimin üçün sözləri tez-tez dedimsə, o speed hissəsindən, skorost hissəsindən daha az sürəti, yəni 0.25, 0.5, 0.75 sürətlə də baxa bilər ki, sözlər daha yavaş-yavaş deyilsin. Yox, kimə normal gəldisə normal, kim də istəyir sürətləndirə bilər. İstəyənlər isə nağılın bütün versiyasına qulaq assın. Mən oxumağa davam edirəm. Bu dəfə tərcüməsiz bütöv nağılı. It's Christmas. The presents are under the Christmas tree in Jim Deere and Darling's home. Jim Deere gives Darling a present. It is for you, he says. There is a puppy inside. Oh, she's a beautiful little lady, Darling says. Lady grows and grows. Jim Deere and Darling love her very much. After 6 months, Lady gets a collar. She wears it around her neck. Lady shows her friends Jock and Trusty. Oh, Lady, you have a collar, they say. Tramp is different than Lady. He lives on the streets. He is free, but he has to be smart. The city streets are dangerous. The dog catcher is looking for street dogs. He catches Tramp's friends. Tramp helps them to escape. Across town, Lady is with her friends, but she feels sad. Jim Deere and Darling do not love her now. But Jock and Trusty understand what this means. This means a baby is in the house. What is a baby? She asks. Suddenly, Tramp walks into the yard. He laughs at them. A baby arrives and the dog has to leave, he says. Lady and her friends are angry. Who is the street dog? They bark at Tramp. Lady's friends are right. Darling and Jim Deere have a baby boy. After some time, Lady meets the baby. He's very little and she feels a strong love for him. Now she understands what a baby is. One day, Jim Deere and Darling go on vacation. Aunt Sarah comes and stays. But Aunt Sarah does not like dogs. Lady is in the baby's room and Aunt Sarah shouts at her. What are you doing here? Shoo shoo. Aunt Sarah loves cats, but dogs are naughty and dangerous. And Lady is the same, naughty and dangerous, she says. She takes Lady to the pet shop. What can I do for you? The man in the shop asks. I want a muzzle, a good, strong muzzle, Aunt Sarah says. The man puts the muzzle on Lady. Lady is very afraid. Suddenly, Lady escapes from the shop. She runs and runs away from Aunt Sarah and the pet shop. But things get worse. Some street dogs chase Lady. She's very scared. Luckily, Tramp hears them barking and helps her. What are you doing here? He asks. Then he sees the muzzle and he feels very sorry for Lady. Tramp helps Lady with her muzzle. Now Tramp shows Lady his life. He is free. He wants Lady to feel free too. He takes her to his favorite restaurant. At dinner, Tramp and Lady fall in love. The next morning, Tramp asks Lady to stay with him, but she wants to go home. Tramp understands, but he is sad. On the way home, they chase some chickens for fun. But then, the dog catcher catches Lady. Lady goes to the dog pound, a sad place full of street dogs. They all know Tramp. He's famous. He has many girlfriends. Lady feels angry, but she's lucky. She has a collar and she can go home. Back at home, Lady has to stay outside on a chain. Tramp visits her. He wants to say he is sorry, but she's angry with him. Goodbye.
Lady says. She goes into the doghouse and cries. Tramp leaves sadly. Suddenly, Lady sees a rat. She barks, but the rat goes into the open window of the baby's room. Luckily, Tramp hears her. What's wrong? He asks. A rat in the baby's room, she shouts. Tramp runs into the house. There's a big fight. Tramp chases the rat. Lady escapes from her chain and runs inside. At last, Tramp kills the rat. Tramp's leg is hurt, but he feels happy. Lady loves him again. Aunt Sarah runs into the room. She sees the dogs and the baby on the floor. Does this dog want to hurt the baby? Get back, she shouts. Next, she calls the dog pound. The dog catcher takes Tramp away. Now Jim Dear and Darling arrive home. Lady barks and runs to the baby's room. Jim follows. They see the big rat. This is a terrible mistake. The rat wanted to hurt the baby. They have to find Tramp. Jock and Trusty are outside. We have to stop that dog catcher, Jock says. They run through the dark streets. They find the dog catcher and stop him. Then, toot toot, Jim Dear's car arrives. Lady runs to Tramp. It's Christmas. Tramp lives with Lady and they have a family. 4 beautiful little puppies. Tramp has a collar now. Jock and Trusty come to meet the puppies. Merry Christmas, Jim says. With friends and family, life is good. Tamamilə razıyam. With friends and family, life is good. Ümid edirəm hekayəmiz xoşunuza gəldi. Xoşunuza gəldisə like düyməsini sıxmağı unutmayın. Gələn dərslərdə görüşərik.